Azərbaycan Tibb Universitetinin binasının qarşısında ölüm hadisəsi baş verib. Bugün səhər saatlarında sözgedən ərazidə kimliyi məlum olmayan orta yaşlı kişinin meyiti aşkar edilib. Şahidlərin sözlərinə görə, dünyasını dəyişən şəxs ürəyində olan problemlə əlaqədar həkim yanına gəlib. Onun qəbuldan çıxandan sonra anidən halı pisləşib və yeri yıxılıb. Polis əməkdaşları hadisə yerinə cəlb olunub. Ölən şəxsin kimliyi dəqiqləşdirilir. Elvin Abdulqədirov, Bəxtiyar Məmmədov, Advision TV.